çatdırılırdı. İndi həmkarımız Nərmin Kərimlə birbaşa bağlantıda söhbətləşəcəyik. Görək indi hansı yeni məlumatlarla bizi tanış edəcək Nərmin. Bir daha salamlayırıq səni. Buyur, söz səndədir. Hər vaxtın xeyir olsun Fidan, hər vaxtın xeyir olsun Rəhman bəli ilə vurguladığınız kimi bildirim ki, bugün Təhsil İnstitutunun 90 illik yubiley mərasimi həyata keçirilib və yubiley mərasimində Təhsil Naziri Emin Əmrullayev da çıxış eləyib. Çıxışında dərsliklərdəki problemlər məsələsinə diqqət çəkib və danışarkən bildirib ki, daha çox sosial şəbəkələrdə dərsliklərlə bağlı problemlər paylaşılır, amma deyim ki, daha çox məzmuna diqqət çəkməyə məsləhət görüb və orada hətta bir misal da göstərib ki, məsələn, riyaziyyatdan ibtidai sinifdə uşaqlara rəqəmləri və ədədləri nə zaman öyrətmək lazımdır, buna fokuslanmaq lazımdır. Eyni zamanda hərif səhvləri məsələsinə də toxunub və bildirib ki, 300-dən artıq dərslik var və 10 minlərlə səhifədə səhvlərin olması qaçılmazdır. Və bu mövzudan yola çıxaraq, əslində istəyirik dərsliklərdəki problemlər məsələsini müzakirə edək və təhsil institutundayıq. İnstitutun direktor müavini Ülkər xanım hazırda bizimlə birbaşa canlı bağlantıdadır. İstəyirik, belə deyək, dərsliklərlə bağlı əsas hansı problemlərlə bağlı müraciətlər olur, bununla bağlı danışaq. Çox sağ olun. Demək mi, birinci ilk öncə qeyd edeyim ki, mən bu suala cavab verərkən yalnız təhsil institutunun hazırlığı dərsliklə prizmasından cavab verə biləcəm. Çünki institut olaraq biz artıq bir neçə ildir ki, ehtiyat dərsliklər layihəsini icra edirik və bu layihə çərçivəsində biz ibtidai səviyyədən başlamışıq. Birinci və ikinci siniflərdə Azərbaycan dili həm tədris, həm dövlət dili kimi riyaziyyat, matematika kitabları artıq ölkə üzrə tətbiq olunur. Yəni pilot istifadədən sonra ingilis dili kitabı da Happy Campers ingilis dili 1 və 2-ci siniflər bizim tərəfimizdən sınağı həyata keçirilib və sınaq uğurlu olduqdan sonra ölkə üzrə tətbiq olunub. Yəni bizim hazırladığımız kitablar Azərbaycan dili, riyaziyyat, ingilis dilinin adaptasiyası və pilot sınağı eyni ilə 5-ci sinifdə təbiət kitabıdır. Bax, bu dərslikləri əhatə edir bizim mövzularımız. Bu dərsliklər ətrafında hər hansı problem yaranarsa, buna problemdən çox çatışmazlıq deyərdim mən, çatışmazlıq yaranarsa və yaxud vətəndaşın, müəllimin, şagirdin, istənilən bir şəxsin dərsliklə bağlı hər hansı iradə, təklifi, rəyi olarsa, onlar onu elektron müraciət şəklində bildirə bilərlər. Dərsliyi açacağız, ilk səhifələrdə 2 e-mail var. O e-mailin hər birinə yazılı şəkildə bunu bildirmək olar, bizə zəng vurmaq olar. Yəni istənilən vasitə ilə bizlə əlaqəyə keçmək olar. Adətən gələn rəylər onu göstərir ki, məsələn, müəllimlər soruşa bilər ki, hansısa mövzunu izah etməkdə çətinlik çəkirlər. Bu bəzən biraz sual kimi biraz bizi təəccübləndirir, çünki o sualların əksəriyyəti metodik vəsaitlərin içində olur. Və biz məcbur oluruq o gələn suallara, o gələn iradlara cavab verər ki, metodik vəsaitin səhifələrinə qədər göstərək. Yəni bu deməkdir ki, müəllimlər çox zaman metodik vəsaitləri oxumurlar. Oxumadıqları üçün o suallar ortaya çıxır. Suallar ortaya çıxanda yəni elə bir vəziyyətdə mövzunun tədrisində çətinlik çəkirlər və dərslikdən narazılıqlarını ifadə edirlər və yaxud dərsliyin çətin olduğunu bildirirlər. Əslində metodiki vəsait oxusalar addım-addım hər şey orada yazılır. Bu ən çox üzləşdiyimiz faktorlardandır. İkinci üzləşdiyimiz məsələ odur ki, bəzən valideynlər yazırlar ki, bizə çətindir bunu başa salmaq. Siz məsələn, əvvəl biz belə öyrənirdik, bu cür öyrənirdik, indi biraz başqa cür öyrədirsiniz. Mən bunu övladıma necə başa salım? Bu tip suallar gəlir. Nəzərə almaq lazımdır ki, bizim qarşımızdakı uşaq 21-ci əsrin uşağıdır. Yəni o nə 80-ci ildə, nə 70-ci ildə doğulan uşaq deyil. Yəni bu 21-ci əsrin uşağı olduğundan onun düşüncə tərzi, onun yanaşması, onun informasiyanı qəbul etməsi, hətta emal etməsi biz valideynlərdən daha fərqlidir. Sürət baxımından fərqlidir, yanaşma baxımından fərqlidir. Yəni biz gözləsək ki, özümüzün öyrəndiyi kimi uşaqlarımıza nə isə öyrədəcək, bu biraz yanlış bir şeydir. Çünki mən məsələn babamın öyrəndiyi kimi öyrənməmişəm axı riyaziyyatı. Yəni yanaşma mütəmadi olaraq dəyişib, çünki metodika inkişaf edir. Eyni bu səbəbdən də bizə gəl riyaziyyatı öyrədiriksə, məsələn kəsirdə heç bir dəyişiklik yoxdur, kəsir həmin kəsirdir. Amma kəsirin tədrisi yolları inkişaf edir. Kəsirin tədrisində ən yaxşı üsul və texnikaları biz dərsliklərə gətiririk. Bu da insanların öyrəşmədiyi yeniliklər olduğundan bəzən müqavimətlərlə rastlaşırıq. Dediyim kimi, bilməməzlikdən və yaxud bilmək istəməmək, öyrənmək istəməməkdən irəli gəlir bu cür narazılıqlar. Yenə də çox zaman biz bunu səbirlə, təmkinlə, tədqiqatlara əsaslanaraq, praktikaya əsaslanaraq ifadə edirik, bildiririk ki, İstər valideyn olsun, istər məktəb müəllimi və yaxud hər hansı bir şəxs hansı səbəbdən bu cür məsələlər dərsliyə qoyulub, hansı səbəbdən onlar bu formada tədris olunmalıdır və bunun tədrisi zamanı biz necə yardımcı ola bilərik, istər metodik vəsaitlə, istər ümumiyyətlə təhsil institutunun digər fəaliyyət istiqamətləri ilə.
Üzr istəyirəm, bu suala qısa şəkildə cavab verməyinizi xahiş edəcəm. Haqlı müraciətlərlə bağlı aparılan belə deyək, dəyişikliklər nədən ibarət olur? Ümumiyyətlə, hansı bir belə deyək, təkmilləşdirmə işləri görülür? Xüsusən, məsələn, bu yaxşı sualda o mənada ki, ehtiyat dəstək layihəsində olan dəstəklər bir il ictimai müzakirədə olur. Eyni ilə bir il sinif otağında praktikadan keçir. İndiyə qədər belə bir dəstəklərin sınaqdan keçirilməsi təşəbbüsü olmamışdı və son bir neçə ildir ki, biz bunu icra edirik. Yəni, əgər tutalım, bayaq dediyim riyaziyyat 3-cü sinif, bu bir il ərzində sinifdə, auditoriyada, müəllim və şagirdə tərəfindən sınaqdan keçirilir. Bu bir il ərzində bizə digər müəllimlər, elmi işçilər, tədqiqatçılar, valideynlər irad və təkliflərini bildirərlərsə, o proses ərzində nəzərə alınır. Bütün onların köklü tədqiqata söykənən və ya məntiqi, həqiqətən məntiqi argumentlər əsaslanmış təkliflər təkmilləşmə zamanı nəzərə alınır. Və biz Təhsil Nazirliyinə də hesabat verəndə bütün o təkliflərin hansının nəzərə alındığını, hansının nə üçün nəzərə alınmadığını rəsmi şəkildə bildiririk. Amma kitab kütləvi istifadəyə gedəndən sonra o biraz çətin olur, çünki siz də razılaşarsınız ki, kitab hər il dərc olunmur və hər il biz onu təkmilləşdirə bilməyəcəyik. Ona görə təkmilləşmə etapında ictimai müzakirədə olan kitablara vətəndaşlar baxarlarsa və rəy verərlərsə, bu zaman çox faydalı olar. Biz də o rəylərdən istifadə etmiş olarıq. Çox təşəkkür edirik ətraflı məlumat verdiyiniz üçün. Fidan və Rəhman bir daha vurğuladı ki, Təhsil İnstitutunun direktor müavini Ülkər xanım, Ülkər Babayeva bizə dərsliklərdəki problemlərlə bağlı, ümumiyyətlə bu problemləri necə aradan qaldırırlar, bu barədə məlumat verdi. İndiki məqamda isə sözü təkrar sizə ötürürük. Təşəkkür edirik, Nərmin.